Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, bütün peyğəmbərlərin nəsihəti idi, sözü idi. Əgər utanmırsansa, həya eləmirsənsə, nə istəyirsən elə. Yəni artıq səndə həya yoxsa, sənə öyüd də təsir edən deyil. Böyük sözü də təsir edən deyil. Allahın ayəsi də sənə təsir edən deyil. Peyğəmbər sallallahu əleyhi və səlləmin nəsihəti də sənə təsir eləməyəcək. Heç kəsin. Yəni səndə artıq həya qalmayıb, abır qalmayıb, hörmət qalmayıb başqalarına. Yəni bu da biz müsəlmanlara yaraşan bir sifət deyil. Ona görə hər birimiz çalışmalıyıq ki, yəni həyanı qoruyub saxlayaq. Xüsusən də qadınlar. Görürsünüz ki, vəziyyət nətərdir? Yəni qadın xüsusən həyalı olmalıdır. Əlbəttə kişiyə də fərqi yoxdur onun, amma qadınların həyasının getməsi lap pis olur. Nəyə görə? Çünki o ailəni də dağıdır, cəmiyyəti də dağılır, hər şeyi. Və hər bir kəs insan yəni öz danışığını bilməlidir, öz yəni ədəbin, əxlaqın qoruyub saxlamalıdır. Və bu bizə zərərdir. Bəzisi deyir sənin nəyimə qalıb. Yox, nəyimə qalıb. Bir var ki, onun öz şəxsi işi olar, o başqa məsələ. Amma bir var ki, ümumiyyətlə o söz şeylə davranış, o əxlaq, o həya bizim hamımıza təsir edir, bizim gələcəyimizə təsir edir. Əlbəttə biz onları nənəmin nəsihət eləməliyik, danışmalıyıq. Ən birinci insan özü çalışmalıdır. Söz yox, hər bir məsələdə gərək insan özü çalışsın, özü əxlaqlı olsun, özü düz olsun. Birinci ona çalışmalıdır. Və özünüz bilirsiniz ki, danışıb, deyib, əməl eləməmək nədir? Yəni ki, o olmaz. Nətər ki, Resulullah sallallahu əleyhi və səlləmin hədis şərifində buyurur ki, sizdən əvvəlkilər nədir? Biri cəhənnəmdə görürlər ki, bir nəfər bağırsaqları da yerə sürünərək quyudan su çıxartan uzun qulaq olaraq fırlanır belə. Gör biri hələ fırlanır. Deyirlər, bəs sən bizə nəsihət edirdin. Yəni bizə bu yolu göstərdin, doğru yolu. Sizə deyirdim, ancaq özüm əməl eləmirdim. Elə birinci biz özümüz əməl eləyək o əməllərə.